Teymurov Rüstəm Xəlloğlu, Ağdaş rayonunun Binələr kənd icra nümayəndəliyində yaşayıram. Şəhətiniz nə ilə əlaqədardır? Mənim şəhətim ondan ibarətdir ki, hamımızın bildiyimiz kimi hərənin həyatda bir qismət payı olur. Mənim qismət payımda bir qədər sıxıntılı oldu. Belə ki, uşaqlarım anadan dünyaya göz açdıqları vaxtı, anadan doğum travmasına məruz qaldılar. Bu da hardasa ginekoloq həkimlərinin səhlənkarlığı, savadsızlığı, səriştəsizliyi, belə deyim də, bunların uzvatından uşaqların doğum travmasına məruz qaldılar. Uşaqların doğum travmasından aldıqları zərbələrə məruz qaldıqları ilə bağlı bu uşaqları mən Azərbaycan Respublikasında yaşadığımız Ağdaş rayonunda, Mingəçevir şəhərində, Gəncə şəhərində, Bakı şəhərində müalicələr apardımsa da heç bir faydalı, müsbət nəticə əldə edə bilmədim. Bundan sonra çox get-gəl eləndən sonra Respublikamızda müalicələrə. Mən sizin məlumata görə bu uşaqların xarici dövlətlərdə, böyük auditoriyalarda müalicəsi oluna bildiyini əldə elədim. Bütün bunlarla da bağlı bizim maddi imkanımız imkan vermədiyinə görə, sıxıntımız olduğuna görə mən bir neçə idarə və müəssisələrə müraciətlər qəbul elədim. Mənə heç haradan heç bir köməklik olunmadı. Mən 5 qəzet vasitəsilə, 67 dənə məktub vasitəsilə çox yerlərə müraciət elədimsə də, ancaq bugünkü gündən öz layiqli yerində heç bir alternativi olmayan, heç bir analoğu olmayan, hörmətli, əhalisinin, millətinin qədrini bilən, qədri bilən oğlu İlham Əliyev cənabları hələ 1999-cu ildə neft şirkətində işlədiyi vaxtı mənim müraciətimi qəbul elədi, bizi qəbul elədi. Müraciətimə diqqətlə qulaq asan Heydər Əliyev, İlham Əliyev cənabları. Yəni mən vaxtı ilə Azərbaycan Respublikasının o vaxtı rəhmətlik ulu öndərimiz Heydər Əliyev hakimiyyətli idi, dövlət başçısı idi. Bizim yaşadığım yerdən göndərdiyim müraciətlər də mən indi belə başa düşürəm ki, bəlkə də Heydər Əliyev cənablarına çatmırdı. Ancaq İlham Əliyev cənablarına nəsə mən müraciətim çatdı və İlham Əliyev cənabları mən uşaqlarımı mənə diqqətlə bir valideyn kimi qulaq asasa, qəlbəndə heyfsilənərək mən uşaqlarımı himayəyə götürdü. Dövlət neft şirkətinin himayəsinə götürdü. Mənim evlatlarımı şimalı qonşu dövlətimiz olan Rusiyanın Sankt-Peterburq, Moskva şəhərlərində müalicə böyük auditoriyalı müalicə obyektlərinə göndərdi. Uşaqlarım orada həyat yoldaşıma 5 dənə cərrahiyyə əməliyyatı olundu. Böyük oğluma 2 dənə cərrahiyyə əməliyyatı olubdu. Bazı patologiyasını aradan qaldırmaqdan ötəri qolunda gödəlmə gedirdi. Ümumdünya səhiyyəsində özünün yeri olan Yelizarov tibbi metodikası ilə böyük oğlumun qolunu uzatmağı əməliyyatını tətbiq olundu. Yaxşı da effekt verdi. 3 cərrahiyyə əməliyyatı da doğum travmasının aldığı zərbəyə görə 3 cərrahiyyə əməliyyatı da kiçik oğlum Ruslana olundu. Böyük oğluma hal-hazırda hələ birini də elətdirmək olar da və lazımdır da. Sadəcə olaraq o vaxtki həkimlərin bizə verdiyi rəy ilə bağlı ki, bunu neçə yaşında eləsən eləmək olar, bu çox ağır əməliyyatdır. Hər əməliyyatda da bu uşaqlar 7 saat, 7 saat yarım cərrahiyyə əməliyyatlarında qalırlardı. Bu da sinir sisteminə, mərkəz sinir sisteminə, nerv sisteminə təsiri olduğuna görə dedilər ki, bunun birini eləyək, ikisini eləyək, üçüncünü hava tesis elətdirmək olar. Onunla bağlı nerv sisteminə təsiri olduğuna görə, həmçinin də doğum travmasında başından daldığı zərbələrə görə, başında da nervini dik deyilən xəstəlik var. Onunla bağlı mən təkrar Sankt-Peterburq şəhərindən neft şirkətinə, İlham Əliyev cənablarının bizə, məsələmizə kömək eləyən yoldaşlar var. O yoldaşları mən zəng elədim. Leningrad, Sankt-Peterburq şəhərindəki psixonervolojiya institutunda başı ilə də bağlı dəqiq diaqnoz olunub. Dəqiq də ömürlük depakin enterik deyilən preparatı təyin olundu. Bəli. Bütün bunlar bu dediklərimlə bağlı mənim əlimdə bugünkü gündə kifayət qədər tibbi epikrizlər, arayışlar var. Bunlar hamısı öz reallığının yerini təsdiq edə bilər. Bəli.
Bundan belə şikayətiniz var deyəndə, mənim özümün 63 yaşım var. Özüm də mədə bağırsaq xəstəliyindən, kisəmdən, mədaltı vəzimdən, özüm hal-hazırda güclü əziyyət çəkirəm. Bu dəqiqə özümün də müalicəyə ehtiyacım var. Həmçinin də iş qabiliyyətimi də itirmişəm. Ailə üzvlərim düz 10 nəfərdən ibarətdir. And olsun Allaha, bu 10 nəfər ailə üzvlərinin mən xahiş edirəm ki, məni çox səmimi başa düşsün, məni dinləyən hər hansı bir qardaş, yoldaş, vətəndaş, mən ailə üzvlərimin hər birinə davamiyyətli, mütəmadi müalicələr lazımdır. Neynək, belə deyək də, bu da mənim hərənin həyatda talih qismət payı var, mənim də bu talih qismət payım belədir. 2006-cı ildən, 2016-cı ilə kimi, deməli, işində heç bir xətaya yol verməyən bir qız bir günü Ağdaş rayonu icra hakimiyyətinin humanitar şöbə müdürü Aynur Noruzovun qərəzli mi, qəzəbli mi mövqeyisinə tuş gəldi. Deməli, hadisə belə olub. Təkrarən onu qeyd edirəm ki, xahiş edirəm nəzər alasız. Hamımız ana bətnində olmuşuq, hamımız ana qarında olmuşuq. Bətnində evlad olduğu anda bu qızın ağrıları tutuqdu. Bu qız işdən özü də kənd icra nümayəndəsinə ərizə verib, razılığı ilə, icazəsi ilə işdən evə dönüb. Bir saat tez iş vaxtından tez evə dönübdü. Bununla da bağlı. Elə bir günə ki, haradasa bir pusquda duran kimi, yəsən nə tərisə bilmirəm, bu icra hakimiyyətinin humanitar şöbə müdürü Aynur Novruzova heç illərlə o kəndə getməyən, ayaq basmayan, elə həmin saatda o idarəyə gələsi olub, o idarədə uşaq baxçasına gəlibdi, uşaq baxçasına qızımın iş yerində olmamağını görüb, orada işçilərə tapşırıq verib ki, tapşırıq mütləq sabah icra hakimiyyətinə mənim yanıma gəlsin, mənim kabinetimə gəlsin. Ertəsi gündə qızım da dərhal icra hakimiyyətinin, humanitar şöbə müdürü Aynur Noruzovanın kabinetinə gedib, kabinetdə qızım nə qədər ant, aman eləsə də ki, mən ərizə verib icazə ilə gəlmişəm. Xahiş edirəm, siz də qadınsınız, siz də bir ana kimi məni nəzərə alın. Mən hamiləliyimlə bağlı məndə ağrılar tutdu, dözə bilmədim, gəldim evə. Aynur Noruzova xanım da, bunun heç bir andına, amanına məhəl qoymadan, qızımın yalan söylədiyini və yaxud tez-tez işdən qalmağını, nə bilim mənlər, hətta müəyyən dərəcədə nalayıq sözlər də, nalayıq ifadələr də işlətmək şərti ilə, hansı ki, Azərbaycan məmuruna yaraşmayan, Azərbaycan məmuruna birinci dərəcəli, ondan sonra da Azərbaycan qadına yaraşmayan nalayıq sözlərlə qızımı çox təhqir edib, sonra da qızım bunun təhqirlərinə dözməyərəkdən qəhərindən başlayıb ağlamağa. Ağlayanda ondan da betər, başqa bir nalayıq sözlə deyib ki, gözünün nəcəzini bura töymə. Onu mən efirdə, bəlkə də qulaq asan yoldaşlar mənə irət tuta bilər, mən deyə bilmərəm o sözü efir vasitəsilə. Çox nalayıq söz deyib, gözünün nəcəzini bura töymə. Çıx, rədd ol, səni onsuz da qoğacam. Get yaxşısı budur ki, ərzəni ver, öz ərzənlə işdən mürəxəs ol, rədd ol buradan, qoğub. Bu söylədiklərimlə bağlı, bu dediklərimlə bağlı, biz götür-qoy elədik, ay aman, ay dad, 10 ildə bu qıza, özü də onu da nəzərdə tutub, onu da deyib ki, qabaqçıdan kabinetində olduğu günü, Aynur Noruzova xanım. Nə deyib ona? Deməyə belə olub ki, sən xoşluqla gedib ərzə, lap öncə, hələ bu hadisə baş verməmiş, qızım analıq, o dekret deyilən bir termin var. Analıq məzuniyyətinə, yəni öz ana dilimizə dediyimiz halda. Bəli. Analıq məzuniyyətinə çıxmaq istəyəndə bir neçə dəfə deyib ki, mənə analıq məzuniyyətinə çıxmaq istəyəndə deyib ki, ya ged öz yerinə bir başqa bir kadro tap gəd. Ya da işindən ged ərzə ver, rədd ol çıx ged. Sən çıxardıb yerə kimi qoyacam. Bax belə. Yəni bir növ qəsdinə durub da belə deyək. Bir növ elə bir genəşi, qərəzli, qəzəbli müəllim. Mən ona görə deyirəm ki, burada qəzəb də var, qərəz də var. Qərəzli mövqe üstündə deyənək ki, qərəzli mövqe tuturdu.
Yoxsa hamilə qadını bütün sivil dünyada, istəyirsiniz Rusiyada, istəyir Gürcistanda, istəyir Moldaviyada, bütün MDB məkanlarında, bütün laf Afrikada da qadınlar məzuni, analıq məzuninə çıxmağa ixtiyar bütün sivil dövlətlərdə var da məlum. Mən də bir valideyn kimi, hər hansı bir valideyn atası olduğu bir yol kimi, mən də bu yolu, bu addımı belə atdım ki, götürdüm, hər şeydən ötəri, bundan öncə mən söylədim ki, mənim nə boyda ağır əməliyyatlarıma, nə boyda ağır müalicələrimə, cənab prezidentimiz belə köməkliklər eləkdir, hər şey prezidentə yazmayayım, hər şey Mehriban xanım, Əliyeva xanımlarına müraciət eləməyim. Sadəcə olaraq, ölkəmizin prezident aparatının rəhbəri Ramiz Mehdiyev cənablarına bir surətini də yaşadığımız Ağdaş rayonu icra hakimiyyətinin başçısı Tofiq İbrahimov cənablarına müraciət elədim ki, yəni bu nə dərəcədə bu məntiqə uyğundur? Bu qız 11 il orta məktəb oxuyub, 5 ilini istə oxuyubdur. 10 ildir yaşadığımız Binələr kənd ərazisindən işlədiyi uşaq baxsası, sözü gedən uşaq baxsası bu qonşu kənddir. Bu kənddən o kəndə 10 kilometrdir. Vallahi elə vaxt olubdur piyada gedibdi. Elə vaxt olubdur satın tutma maşınla, elə vaxt olubdur marşrut avtobuslarla. Aldığı məvacib də haradasa əvvəllər 120-130 mana sorular 160-ci. Heç o kəndə gedib gəlmək dağıtdığı ayaqqabısının pulu, marşrut avtobuslarına, transporta, nəqliyyata verdiyi pulu heç ödəmirdi. Mənim xahişim ondan ibarətdir ki, mənim səsimi çox hörmətli prezidentimiz İlham Əliyev cənablarım, mən səsim çatsın, mən müraciətim çatırılsın. Mehriban xanım Əliyevaya, ölkənin birinci xanımı, ləyaqətli xanımı, hansı ki mən qızıma da məliyyətdir, elətdiribdir. Baş əyrəm qarşılarında mənə ailə uşağıma evlatdan şirin şey bir Allahdır. Elətdiyinə görə minnətdarımı da bildirəm. Mənim, yəni, çox kritik bir durumda gəlib dirənməyimlə bağlı, özümün yaşlı olmağımı, 63 yaşım var, heç bir məsəl üçün mənim güman gələn yerim yoxdur, heç bir iş yerimiz yoxdur. Qızımın hansısa bir müəlliməli işi ilə bərpa olunmağı ilə bağlı və yaxud da ki, bu qız 10 il bu dövlətə işləyirdi, nə sonra da lazım olsa 30 il, 40 il də işləyəsidir. Evladı ilə başını soxmağa bir yer yoxdur, bir torpaq sahəsi verilməyi və yaxud bir sığınacaq verilməyi. Mənim 47 manat azeynimlə bu ailəni və yaxud qardaşlarının 50 manat, 100 manat sosial təqayüdü ilə bunlar hara gedib çıxacaqdır? Bizə xahiş edirəm, istəyir maddi baxımdan, istəyir işlə baxımdan, mağazalara mənim 3000 manatdan çox ərzaq pulu borcum var. Bizə hansı ki bu dəqiqə bir tay onu da nisiyə vermirlər. Köhnə borclarımızı qaytara bilmirik deyinə. Cənab prezidentimiz, hörmətli İlham Əliyev cənabları, hörmətli, çox hörmətli Mehriban xanım, xahiş edirəm bizə kömək eləyin.